videoya keçməzdən əvvəl kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Ermənistan ordusunun əskəri sərhəddə güllə yarası alaraq ölüb. Axar az xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, 22 mart saat 16:20 radələrində Arazdəyən istiqamətində döyüş mövqeyində olan ən saylı hərbi hissənin əskəri Arşak Sericayevi Sərkisyan aldığı güllə yarasından yerindəcə keçinib. Ermənistan Müdafiə Nazirliyi erməni əskərin Azərbaycan ordusunun açdığı ateş nəticəsində məhv edildiyini bildirib. Azərbaycan Müdafiə Nazirliyi hər hansı atışma barədə məlumat yaymayıb. Buna cavab olaraq martın 22-si saat 16:20 radələrində güya Azərbaycan tərəfindən açılan ateş nəticəsində Arazdəyən istiqamətindəki döyüş mövqeyində Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçusunun ölümcül yaralanması barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatı qəti surətdə təkzib edirik. Bu barədə Yeni Press Azra Müdafiə Nazirliyindən bildirilib. Ermənistan Müdafiə Nazirliyi bu kimi dezinformasiyaları yaymaqla son dövrlərdə ordusunda artan intizamsızlık nəticəsində baş verən özünə qəsd və digər negativ halları ört-bastır etmək məqsədini güdür açıqlamada qeyd olunur.